çatıram ha. Özüm də ağsaqqal adamam. Bizi narahat eləyən bir iş var. Bir dənə evdə işləyənim, böyük oğlum. 10 ildir qaz dairəsində işləyir. Bugünkü gün onun işdən çıxmağı o qədər bizə təsirli. Evdə birinci qrup əlil var, anası birinci qrup əlildir. İki dənə körpə az yaşlı uşağı var. O prezidentimizə and verirəm gözə görünməz Allaha ki, mənim oğluma səsim çatan kimi bugün işinə qayıtdırsın. Ana gedir əldən, ana ölür. Prezidentimizin dəfələrlə çıxışı olub ki, əgər ana, ata, oğul himayəsindədirsə, evlad himayəsindədirsə, o evlada hər yerdə güzəş var. Az da olsa güzəş var. Ana deyilən şey nə olan şeydir? Ana iniltisi dərmandan özü zarayır. Oğul gedib maaşın alırdı. Anasının pensiyası ilə dərmanı çatdırırdı. Mən hər yerə gedib belə danışan deyirəm. Gör nə qədər ki, vəziyyət bizə kritik olub ki, vəziyyət gərgin olub ki, vəziyyət çətin olub ki, mən imdad istəyirəm. Gözəl prezidentimizdən, iki dənə az yaşlı uşağının az qalmağına baxanda, mən evin için çəkişi çəkmirəm. Çünki mən amalım, bir dənə yer üzündə dərdim, odur ki, oğlum işinə qayıtsın. Bir daha vurğulayıram, prezidentimizə and verirəm o gözə görünməz Allaha ki, mən oğlumu bugün işinə qaytardırsın. İki ay bundan qabaq oğlumun dərəcəsini artırmaq üçün deyirlər çoxdan dişləyirsən, göndərdilər kursa, getdi kursa, əla qiymətlə qayıtdı gəldi. Gələndən sonra sertifikat da verdilər, gələndən sonra dedilər ki, müqavilə vaxtı bitdi. Müqavilə vaxtı bitirsə niyə göndərirlər? Niyə belə əziyyət verirlər? Bəs buna 70 nəfər, 80 nəfər içindən bir dənə bu, bəs buna nasıl birinci qrup əlirdi axı? Mənə köməklik göstərməyə xahiş edirəm sizə, artıq dərəcədə. Köməkliyə o ki, işinə qayıtsın, anasının dava dərmanın alsın, anası yaşasın. Anasına görə elə bilirəm ki, gözəl prezidentimiz, cənab prezidentimiz köməklik göstərər. Bizə hər gündə çıxışı olur ki, vətəndaşlara kömək olunsun. Mən elə bilirəm ki, büyünləri bizim ailəmiz söylər. Büyünlər, büyükü gün bizim ailəmiz üçün evdə toy bayram olar.